Elə istəyərdim digər masaya keçək və suallarımıza orada davam edək. Sizin nəşriyyatın kollektivi ilə artıq bir aradayıq. İstəyərdim söhbətimizə kollektivi tanışdıqla davam edək, sonra yenə suallarımız. Əslində kollektivimizdən bir hissədir. Onu qeyd edim ki, demək olar kollektivimdə çoxsu xanımlardır. Çünki onlardan işləmək daha rahatdır mənim üçün. Və xanımlar daha məsuliyyətlidir. Və bəziləri analıq məzuniyyətindədir, bəziləri gələ bilmədi. Firuzə xanım İsmailovanı təqdim eləmək istəyirəm. Psixoloqumuzdur və o ölkədə kifayət qədər tanınmış bir psixoloqdur. Amma mənə də çox yaxın bir insandır. Nəşriyyatımızda bilirsiniz ki, uşaqlarla bağlı kitablardır. Fatimə xanım redaktorumuzdur. Yəni bir neçə redaktorla işləyik. Bugün Fatimə xanımdır. Və Göhər xanım bizim mühasibimizdir. Bizə hər bir işdə dəstək olur. Məmnun oldum hər birinizi tanımaqdan. Bəzən psixoloq deyəndə insanların ağlına gəlir ki, yəni problemi olan insanlar psixoloğa gedir. Yəni kitabla psixoloqun nə əlaqəsi ola bilər? Əslində, psixoloq elə uşaq kitablarını yoxlamalıdır, ondan sonra o nəşrə getməlidir. Çünki bəzən oxuduğumuz şeylər bizə travma verə bilər, bəzən qorxu yarada bilər və uşaqların yaş qrupları var. Tutaq ki, elə yaş qrupları var ki, Çinara Hamda kitablarında, misal olaraq Məhəmməd Peyğəmbər kitabında az yaşlı uşaqların oxuması, tutaq ki, orada ölümlə bağlı hekayələr var, yəni ölüm sözü istifadə olunubdur. Elə yaş qrupları var ki, onlar onu oxuya bilməz. Tutaq ki, ona oxusa və onu elə bir anlatmaq lazımdır ki, uşaqlarda sərt bir şəkildə aşılanmasın, reaksiya verilməsin. O baxımdan, yəni psixoloqun işi budur. Hekayələri psixoloq özü oxuyur. Oradakı istifadə olunan sözlərə, oradakı hekayənin belə deyim, çatdırılmasına baxmalıdır. Və hekayələrdə nələr öyrəndi bu uşaq? Bu uşaq bu hekayəni öyrənəndə, oxuyanda nə anladı? Ta ki, elə hekayələr var ki, misal olaraq burada qorxmaz bir macera, adından da bəlli olduğu kimi qorxmaz. Yəni ki, uşaqların, bəzi uşaqlar var ki, onların qorxuları var, fobiyaları var. Yəni, bu baxımda uşaqlarda bu kimi qorxuların və yaxud da ki, travmaların aradan qaldırması da bu kimi hekayələrdən daha çox istifadə olunmalıdır. Nağıl terapiyası deyilən bir şey var psixologiyada. Uşaqları nağıl terapiyası ilə hər hansı bir qorxunu aradan qaldırmaq və həqiqətən də Azərbaycanda bu kimi hekayələr mənim rastıma çıxmamışdı. Çinarə xanım bu kimi hekayələri yazanda mən çox sevindim ki, yəni bizim də belə deyim, Azərbaycanda belə bir hekayələr var və uşaqları düşünürlər ki, uşaqlarda olan problemləri nağıl terapiyası ilə, hekayələrlə aradan qaldırmaq. Salam, sizi də xoş gördük. Tanımaq istəyərdik sizi də. Zülfüqar və Gövhər, Çinarə xanıma, çiyin-çiyinə yəni illərdir tanıyırıq bir-birimizi, amma müəssisəmizin, nəşriyyatımızın yaranmasında böyük rolumuz olub deyim. Baxmayaraq ki, bir ilimiz demək olar tamam oldu sentyabr keçən ildən. Nəşriyyatımızı yaratdıq. İl ərzində deyim ki, bu az müddətdə çox böyük uğurlarımız oldu. Çinarə xanım dəfələrlə nəşriyyatımızın stendini təqdim edib oxucularımıza görüşlər, imzalar olub. Türk müəllifləri ilə bizim bir neçə müqavilələrimiz var. Bəli. Həm görüş, həm müqavilələri olub. 4 fərqli kitabın tərcüməsini etmişik və nəşriyyatımız tərəfindən oxuculara təqdim olunub. Belə deyim də, kütləmiz həm böyüklərdir, həm kiçiklərdir. O səbəbdən kitab satışlarımızda maliyyəçi tərəfdən demək problemimiz yoxdur, şükür. Və nəşrlərimizin sayı da artır. Azərbaycan, deyim ki, böyük satış mağazalarının, demək olar ki, hamısından çalışırıq. Kitablarımıza maraq da çoxdur. Daha çox tələblər nə üzrə gəlir? Həm uşaqların, uşaq oxucuları olsun, uşaq oxucuları. İndi bizdə, deyim, böyük məsələlər birbaşa olaraq alır kitabları. Amma satışlara mən nəzər yetirirəm, baxıram ki, bütün kitablara maraq çoxdur. Əsasən bu alt yapı, uşaqlar deyim, məktəbə hazırlıqları, onlara da çox satışlarımız var. Yəni, kütlə böyük olduğuna görə deməzsin, bir kitabdan çox və yaxud az satılır. Belə deyim, Ramazan zamanı, Ramazan gündəli kitabımız daha çox satılır. Baxmayaraq ki, müddət azdır, amma uğurlarımız daha çoxdur. Yəni, şükür olun. 8-ci beynəlxalq kitab sərgisi oldu. Bəli. Siz Çinarə xanım çiyin-çiyinə dediniz. Bu sərgidən
nə təəssüratlar əldə etdiniz? Sərgidə mən stendləri bilmək üçün Arxan paylaşır Instagram səhifəmizdə. Bizdə böyük ajotaj var idi. Həm 44 günlük kitabın, Qarabağ kitabının ikinci nəşrində, cildində təqdimatı zamanı. Orada şəhid ailələrini keçən ildə biz iştirak etmişik. Oktyabr ayında olan sərgidə bu ildə. Keçən ildə birinci cildin təqdimatı idi. Orada da həmçinin kitabda yer alan şəhid ailələrinin nümayəndələri var idi. Bu ildə həmçinin. Deyərdim, bu il daha geniş oldu kütləmiz. Çünki yəni stendin qabağına mən yaxınlaşa bilmədim. Yəni marağın çox olmalı. Təkcə bu Qarabağ və yaxud müharibə mövzusunu əhatə eləmir. Sadəcə kütlədə maraq, mənim də öz övladım var. 100 hədisi, yəni onu dəfələrlə. İndi uşaqdır, kitab telefona daha çox meylidir, amma mən məcbur demək olar ki eləyirəm ki, oxusun. Çünki uşaqlarda müasirlə yanaşı dinimizi, imanımızı unutmamalıdır, İslamımızı unutmamalıdır. Çınarı xan bu tərəfdən daha çox aşılır deyim xalqımıza. Kongresdə bizə Türk nəşriyyatları daha çox yaxınlaşdı. Bayaq mən qeyd elədim arxa fonda olaraq. Yeni layihələrimiz var. Yəni, əvvəlcədən deməyim, varımızdır. Görəcəksiniz bunu bu yaxınlarda. Yeni müqavilələrimiz olacaq. Yəni, demək olar ki, idxal və ixracımız olacaq. Türkiyə ilə bağlı, qardaş ölkə ilə bağlı kitablarımızın və onların kitablarının tərcüməsi olacaq. Biz də səbirsizliyi gözləyirik, uğurlar arzulayırıq. Çox sağ olun, təşəkkür.